mahnı danışdın? Danışırdıq da, küsməmişik ki. Kotik, sən xırdasan ya. Mən istəmirəm, ailə dağılsın, sadəcə. Atın evində biraz kökəlmisən ama. Harada görüşmüşsünüz onunla, ha? Gecədə yataqda. Mən siz deyən hanımlardan, qızlardan deyiləm. Bütün kişilərlə. Mən rol bu. Mahir? Sən buradasan, mən... Ya bu kimdir? Xəyanətkar. Gözümü görünmə. Ay, borcudana. Şahsı yataqda.